Real televiziyası olarak Cəmşid Naxçıvanski adına hərbi lise edək. Bura 1971-ci il, aprel ayının 19-unda yaradılıb və bu yaxınlarda 50 yaşını qeyd edəcək. Eyni zamanda lisey Qarabağ döyüşlərinə də fəal iştirak edib və onlarla yetirməsi həlak olub. Onlardan onu milli qəhrəmandır. Hərbi liseyə 15 yaşı tamam olan və 17 yaşı tamam olmayan, qəbul ilində ümumi təhsil pilləsində 9-cu sinifi bitirən kişi cinsli vətəndaşlar qəbul edilir. Liseyin 2 tədris binası var. Cəmşid Naxçıvanski adına hərbi lisey riyaziyyat, iqtisadiyyat təmayüllüdür. 13 fən tədris olunur. Kursatlar öz tədris kurslarına uyğun olaraq ayrı-ayrı tədris binalarında dərslər keçirlər. Burada müxtəlif fənlərə uyğun olaraq bütün növ tədris avadanlıqları ilə təmin olmuş, tədris sinifləri ilə yanaşı fizika, kimya laboratoriyaları, internet şəbəkə sistemi ilə təchiz olunmuş informatika sinifləri və ingilis dili fənni üzrə lingafon sinifləri də var. Hər bir liseydə 100-dən artıq müəllim laborant heyəti çalışır. Kursantların bilik və bacarıqlarının qiymətləndirilməsi, kiçik summativ qiymətləndirilmə və böyük summativ qiymətləndirilmə vasitəsilə həyata keçirilir. Kiçik summativ qiymətləndirilmə müəllimlər tərəfindən yarım il ərzində, böyük summativ qiymətləndirilmə isə rəhbərliyi tərəfindən yarım ilin sonunda keçirilir. İkinci kursu bitirən kursantlar digər orta məktəblərin məzun şagirdləri ilə yanaşı Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilən buraxılış imtahanında iştirak edirlər və qəbul imtahanı vermədən Heydər Əliyev adına Ali Hərbi Məktəbə qəbul olunurlar. Eyni zamanda liseydə kursantların fiziki dözümlüyünü artırmaq məqsədi ilə trenajör zalı, gimnastika zalı, futbol meydançası, güləş zalı, hovuz, interaktiv atış trenajoru fəaliyyət göstərir. Mənim bu liseyə gəlməyimə stimul verən atam olmuşdur. Atam hərbiçidir, zabitdir. Və mən onun həyat tərzindən hər zaman həsəd aparmışam. Mən də bir gün zabit olacağım deyib, hərbinin ilk pilləsi olan bu liseyə qədəm qoymuşam. Liseyə gəlməkdən məqsədim gələcəkdə savadlı və vətənə layiqli bir zabit olmaqdır. Mənim fikrimcə, bu yol çətinliklərlə dolu olsa da, vətən sevgisi hər şeydən üstün gəlir. Cəmşid Naxçıvanski adına hərbi liseydə, Heydər Əliyev adına muzeydə yaradılıb ki, bura 20 bölmədən ibarətdir. İlk bölmədə ümumili lider Heydər Əliyevin uşaqlıq, gənclik və tələbəlik illərinin fotoları əks olunub. Cəmşid Naxçıvanski adına hərbi liseyin rəisi general-mayor Bəkir Orucov qeyd edib ki, liseyin bir hədəfi var. Ordu üçün savadlı, bacarıqlı, vətənpərvər zabitlər yetişdirilmək. Mən Ulu Öndərin sözü ilə demək istəyirəm ki, Ulu Öndər demişdi, mən bu məktəbi yaradanda düşünürdüm, arzu edirdim ki, liseyi, hərbi liseyi zabit qadrlarının yetişdirilməsində bir bazaya çevrilsin. Və bugün mən çox xoşbəxtəm ki, mən öz arzuma çatmışam, artıq hərbi liseyi zabit qadrlarının yetişdirilməsində bir bazaya çevrilmişdir. General Mayorun sözlərinə görə bu vaxta qədər liseydən 12 mindən çox kursant məzun olub. Onlardan 20-dən çoxu general hərbi rütbəsinə yüksəlib. Birinci Qarabağ döyüşündə 11 nəfər milli qəhrəman adına layiq görülmüş və ikinci Qarabağ müharibəsində məzunlarımızdan 18 nəfəri vətən müharibəsi adına layiq görülmüşdür. Yüzlərlə məzunlarımız isə orden və medallarla təltif olunmuşdur. Ümumiyyətlə, müasir Azərbaycan ordusunun zabit qadrlarının yetişməsində Cəmşid Naxçıvanski adına hərbi liseyin rolu əvəzsizdir. Bugün artıq müstəqil Azərbaycanın döyüş qabiliyyəti, çevik, konkret strateji və taktiki məsələləri həll etməyə qadir olan ordusu var.